Yorgun görsənirsiniz, haradaydınız belə? İşlərdə, gücülərdə. Klip çəkdiriz siz eşitdiyimə görə. Hə, çəkmişik artıq. Hansı mahnı var? Təzə bir mahnıdır, eşq oxusu. Lirikadır yoxsa ritmik? Yox, ritmikdir, üzü yaza doğru. Dayanmırsınız ha, yerimizdə. Yaxşıdır da. İşləmək lazımdır. Əlbəttə ki, musiqi çıxı. Zəhmətkeş xanımsınız siz. Yıxılan evin bəlkə dirək deyər, ya? Bəli. Bu cürə. Əlbəttə, insan zəhmət çəkməsə bəhrəsini görməz. Və söylüyorsunuz ki, təbii ki, bu həyatda qalmaq üçün ayaqda və heç kəsdən geridə qalmamaq üçün çalışmaq lazımdır, əlbəttə, vuruşmaq lazımdır, əlbəttə, gözəl ifalar təqdim etmək əlbəttə lazımdır. Bəli, bəli, tamamilə. Sizi populyar eləyən hansı mahnınız oldu xalqa yaxın edən? Yoxsa bəli. İbrahim Tatlısəsinin yanına gedəndən sonra populyar oldunuz? Yox, yox, heç birisi. Elə havası gəlirlə çox insanlar, aha, belə deyərdim, nəfəs mahnımızdan sonra. Amma O Səs Türkiyə çıxışımdan sonra daha çox məşhurlaşma oldu.